بسم الله الرحمن الرحيم. اللهم ارزقني فيه فضل ليلة القدر، وصير أموري فيه من العسر إلى اليسر، وقبل معاذيري وحط عني الذنب والوزر، يا رؤوفا بعباده الصالحين، برحمتك يا أرحم الراحمين. مبارك رمضان ayının 27. gününün duası. İlahi, bugün Qədr gecəsinin fəzilətini mənə nəsib et. Bütün çətinliklərimi asanlaşdır. Mənim üzürlərimi qəbul et. Günahlarımı təmizlə və çirkin əməllərin ağırlığından mənə nicat ver. Ey salih bəndələrə mehriban olan Allah!